Vergilerin sayından ve istismar şeraitinden aslı olmayarak avtomobilinizde yaranan istenilen nasazlığı biz aradan kaldırmağa hazırız. En muasir texniki tələblərə cevap veren Baskaza şovsuyla bir dalgada ol. Arazi 103.3 FM'də avtomobilindeki problemleri peşekar ustalarımızın köməyiyle həllet. Her akşam saat 16'da Baskaza şovsunda. Bu nədir? Kız atası için en ağır yük. Onun arzularını xoşbağlığım. Kürüşlerini de getirdim. Aile kalıb. Məni atıb yedən ailəni deyirsən. Mən sənin uşağının anası ola bilmərəm. Baş sponsor Baku Electronics və xüsusi sponsor Sopsan Travertino təqdim edir. Ata Ocağı 18 Mart saat 21.55-də Xəzərdə. Biz artıq 12 gündür də evliyik. Da. Məndən əvvəl həyatında kimsə olub. Xoş qədəmin verişinə bir Rus qızı çıxmışdı. Bir, mən bəxtiyarı axtarıram. Nadia. Camadın 1 milyon kişisi gəzir Rusiyada. Heç kimisi biri çıxmadı bir dəmən. İstəmirdin, Rusiyadakı qızlar mənim bazımdır. Aya, o bəxtiyar haranın xiyarıdır ki? Çox quz qardaşın bir bacısını vurub xəstəxanalıq edib. Nadia, siz 9 qardaşsınız. Kantovka, nə vaxta kim mən bura gəlib gedəcəm, ha? Bugün mən mağazanın 9-cu qardaşı türmədən çıxır. Ama hala kulak kesen Aynur'u yakışı tanımıralar. Ben Rıslı'yı derden yürüsünler! Ne inirsin sen? Vaziyet Rusça be. Vaziyet Rusça. 7 Mart'tan kino teatrlarda.